Haber verdiğimiz kimi, bugün Azerbaycan'ın Fransa'daki səfiri Leyla Abdullayeva etimadnaməsini bu ölkənin prezidenti Emmanuel Macron'a təqdim edib. Publika az haber verir ki, bu barədə məlumatı Leyla Abdullayeva öz Twitter hesabında paylaşım edib. Görüş zamanı Leyla Abdullayevanın yaxasındakı xarı bülbül simvolu xüsusi diqqət çəkib. Azərbaycanın vətən müharibəsində qazandığı tarixi zəfərin bir növ rəmzi mənasına çevrilən xarı bülbül simvolunun Fransa prezidentinin gözü önündə sərgilənməsi sosial şəbəkə istifadəçiləri tərəfindən rəğbətlə qarşılanıb. Bu hadisədə Azərbaycana qarşı qərəzli siyasət nümayiş etdirən Fransanın növbəti dəfə reallıqlarla üz-üzə dayanmağa məcbur olduğunu göstərdi.